بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين على سيدنا نبينا محمد وعلى آله وصحبه أجمعين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي Birincisi, əziz və dəyərli qardaşlarım, ilk öncə özümə, sonrasın hər birinizə uca və böyük olan Rəbbimizdən haqq təqvası ilə qorxmağı nəsib edirəm. Və həqiqətən də Allah Subhanahu wa Taala mübarək kitabında buyurur ki, sizin ən hörmətli nə isə? Allahın dərgahında Allahda ən çox qorxanınızdır. Rəbbimizdən qorxmaq isə Allah Subhanahu wa Taala üzərimizə olan əmirlərini yerinə yetirmək, və nəyə ki, bizləri qadama edibsə, nədən ki, çəkinməyə əmr edirsə, o şeylərdən uzaq durmaqla bu sifəti qazanmaqla. Və ilk öncə uca böyük müəllimimizə dua edirəm ki, Allah Subhanahu wa Taala bizləri sağ-salamatlıqla Ramazan ayına çatdırsın və bu gözəl, mübarək Ramazan ayının orucularını tutmağa bizləri nəsib etsin və bizləri bu Ramazan ayından bağışlanmış halda çıxan qullar neysə. Elhamdülillah ki, neçə dərsdir ki, az 3 dərs, yəni biz artıq sünnələr barəsində keçirik və bu günləri 4-cü dərsimizdir. İstəyənlər, yəni əvvəlki dərslərə qayıdıb o sünnət əməlləri dinləyə bilərlər. Deməli, bugünkü 47-ci sünnə, hansı ki Allah Rasulü sallallahu aleyhi və səlləmin əməllərindən namazda salamdır. Yəni, ümumiyyətlə, namazda, yəni qıldığımız namazlarda sünnə əməllər çoxdur. Hansı ki, görürsəm ki, müsəlmanlar sadəcə o namazın təlimi ki, kağız var, onu əzbərləyib neçə illərdə eyni şey edir. Amma görürsəm ki, nə qədər sünnə əməllər var ki, hansı ki, onları oxumuruq və yaxud da öyrənmirik. Məsəl üçün, namazın açılış duası var, Sübhanəkə duasının. Yalnız onu öyrənmişik, bir il qılan da onu deyir, 10 il qılan da onu deyir. Amma halbuki o qədər Allah Rasulundan dualar var, hansı ki gəlib. Həmçinin rükuda, həmçinin səcrədə olan zikirlər və həmçində bura ayətdə namazda salam məsələsi. Və necə ki gəlib ki, Allah Rasulundan sahabələr rəvayət edir ki, sallallahu aleyhi və səlləm salam verdiyi zaman biz arxadan onun yanarını bir görərdik. Yəni, salam verəndə başını demək olar ki, tam olaraq sağ tərəfə və həmçində sol tərəfə döndərərdik ki, arxadan yanağı görsənərdik. Və Allah Rasulunun bir neçə salam vermək forması gəlir sünnədə. Birincisi gəlib ki, Allah Rasulü sallallahu aleyhi və səlləm İbn Abbas, İbn Ömərdən və həmçinin İbn Ömərdən, həmçinin İbn Məsuddan gəlib ki, onlar deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm salam verdiyi zaman ilk olaraq deyərdir ki, Əs-səlamu aleykum və rəhmətullahi və bərəkətü. Bu birinci salamın növüdür. Yəni, sağ tərəfə bərəkətü kəlməsi ilə bir yerdir. Və bu da Şeyx Albani rəhməhullah Peyğəmbər sallallahu aleyhi və səlləmin təkbirdən təslimə qədər olan namaz adlı kitabında var. Hamısı qeyd olunub olur. Və sağa və bərəkətü deyəndə, sol tərəfə salam verəndə deyərdik ki, Əs-səlamu aleykum və rəhmətullah və bərəkətü deməzdir. Bu birinci salamın növüdür. İkinci salam, hansı ki sahabələr rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm verərdi, Əs-səlamu aleykum və rəhmətullah. Həmçinin sola da, Əs-səlamu aleykum və rəhmətullah. Üçüncü salamın forması, gəlib ki, Allah Rasulü salam verdiyi zaman Əs-səlamu aleykum, yəni bu cürlə şəkildə deyər və heç sola salam verməzdir. Valimlər də deyirlər ki, bu dəlildir ki, bu hədistə sağa vermək namazın rükunlarındandır, yəni vacibiyyətlərindəndir. Və salam verməsə, sağa bir rükət əlavə qılıb səhv səcdəsi etməz. Amma sola birdən verməsən, sağa verib namazdan çıxsa, namazın səhidir. Namazın səhidir inşallah. Burada gözəl bir Şeyx Süleyman Roheyli Hafizahullahdan, yəni müasir dövrümüzdə yaşayan, yəni ümmətin böyük alimlərindəndir və bir salam məsələsində bir dənə sünnəti qeyd edir və deyir ki, əksər müsəlmanlar bu sünnəni unudublar və bu fətvada tərcümə olunub.
Və deyir ki, Ayşə Rədiyəllahu anha deyərdi ki, Allah Rasulü sallallahu aleyhi ve sellem üzü qibləyə olan halda salam verməyə deyir, başlayardı. Və deyir ki, şeyx deyir ki, birinci olaraq salama başlayanda qibləyə istiqamətdən deyəməyim, məsələn, təşəhhüd oxumadım. Ondan sonra deyərdi ki, Əs-səlamu aleykum. Ondan sonra başı çöndərərdi sağa. Və rahmətullahi və bərəkət. Həmçin sonradır, Əs-səlamu aleykum və rahmətullahi və bərəkət. Və həmçində bu da sünnədə gəlib. Necə ki, bunu Süleyman Ruhəli qeyd edir. Və Ayşə Rədiyəllahu-anhadan gəlir ki, Peyğəmbər s.ə.v. yəni üzü qibləyə olan halda salama verməyə başlayardı. Qiblədən başlayar, sonra isə başını nə edərdi? Qiblədən sağa və yaxud da sola döndürərdi. Bu da Allah Rasulü sallallahu aleyhi ve sellemin unudulmuş sünnələrdəndir ki, çalışın namazlarda bunları yerinə yetirin. Həmçinin sünnə əməllərdən, dəyərli qardaşlarım, 48-ci namazda təkbirlər. Yəni namazda, daha doğrusu təkbirlər zamanı əlləri qaldırmaq. Və Rasulullah sallallahu aleyhi ve sellem harada əllərini qaldırardı, harada qaldırmazdı. İbn Məsud, Əbu Hurayra radiyallahu anh, həmçinin İbn Ömərdən gəlir ki, onlar deyirlər ki, Allah Rasulü namazda ikən təkbirlərdə əllərini qaldıranda ya çiyinlər bərabərliyinə qaldırardı, ya da qulaqlarının bu hissələri var, bu ucları, qulaqlarına qədər qaldırardı, iki cürə. Yəni bu cürə gəlməyib belə, bu cürə təkbir gətirmək gəlməyib. Ya çiyin bərabəri, ya da qulaqlarına kimi bərabər gəlib. Namazda əlləri qaldırmaq sünnədir. Namazda əlləri qaldırmaq sünnədir. Lakin kəlmənin özü var, təkbir, Allahu Əkbər demək. O vacibdir. Əgər sən Allahu Əkbər deməsən, səhv səcdəsi etməsən. Əlləri qaldırmasan isə o sünnədir. Ona heç bir səhv səcdəsi düşmür. Ona görə də bu barədə ayrıca dəstərimiz var. Namazın vacibləri, sünnətləri. Girib onları bir də oxuyub, yəni öyrənib əzbərləmək lazımdır. Və İbn Məsud deyir ki, 4 dənə yerdə Rasulullah sallallahu əleyhi və səlləm daima əllərini qaldırardı namazda. Namaza başlayanda Allahu Akbar, ikincisi Allahu Akbar deyib rükuya gedəndə, üçüncü rükudan qalxanda və dördüncü də ikinci rükətdən, üçüncü rükətə nə edəndə? Qalxanda. Yəni üçdən dördə qalxanda, deməli ikinci rükətdən üçüncü rükətə qalxanda Allah Rasulü bu dörd dənə yeri daima qaldırar. Bəs digər yerlərdə sahabələr rəvayət edir ki, Allah Rasulü hər oturanda, hər qalxanda təkbir gətirərdi bəzən. Bəzən təkbirlərdə əllərini qaldırardı Peyğəmbər sallallahu əleyhi və səlləm. Məsəl üçün, Allah-u Əkbər dedi, getdi səcdəyə. Səcdədən qalxdı, Allah-u Əkbər biz əllərimizi qaldırırdı. Lakin sünnədə gəlir Peyğəmbər sallallahu əleyhi və səlləm, Allah-u Əkbər deyərdi, əllərini qaldırır, oturardı, Rabbi xeyr, Rabbi xeyr. Təzən Allah-u Əkbər getdi səcdəyə. Təzən Allah-u Əkbər, yəni əllər qalxması. Bu da Peyğəmbər sallallahu əleyhi və səlləmin unudulmuş sünnə əməllərdəndir ki, hansı ki, Şeyx Alban rəhməhullah bu barədə də namazın qılınma adlı kitabında, yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin təkbirdən təslimə qədər olan kitabdır, qeyd danışır bu barədə. Və bir çox əsərlər gətirir ki, sahabələr, yəni o dörd yer istisna olmaqla başqa yerlərdə də yəni arada qaldırardı əllərini Rasulullah sallallahu əleyhi və səlləm. Bunu görüblər Peyğəmbər sallallahu əleyhi və səlləmdən ki, bu əllərini qaldırardı. Və bu da Allah Rasulünün unudulmuş sünnələrindəndir. Həmçinin 49-cu dəyərli qardaşlarım, sünnə namazlarını evdə qılmaqdır. Çox vaxt görürsən ki, qardaşlar cüməni qıldı, sünnəni də ardınca qılır. Əgər arası iş dalınca gedəcəksənsə, qıla bilərsən. Amma elə gedirsənsə, sünnəni evə saxla. Məsciddə qıldığın fərzi sünnəni evə saxla. Peyğəmbər sallallahu əleyhi və səlləm bu cümlə edər. Yəni fərzi gelib evdə, məsciddə qıldığı zaman sünnəni isə evində qılar. Və buyurardı ki, Allah Rasulü buyurur ki, sizdən biriniz namazını məsciddə qıldığında evi üçündə namazından bir pay saxlasın. Evi üçündə namazından bir pay saxlasın, çünki Allah Taala bu namazları səbəbi ilə evinə bərəkət verəcək. Subhanallah, hədisə bax. Başqa bir rivayətdə gəlib ki, evlərinizi deyib qəbirsanlığa çevirməyin və sizdən biriniz namazını məsciddə qıldıqdan sonra namazlarının bir hissəsini evi üçün ayırsın, Allah Taala bunun səbəbi ilə onun evinə deyir, xeyir verər. Başqa bir hədisə gəlir. Ona görə də Allah Rasulunun sünnəsindəndir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm fərzi qıldıqdan sonra sünnətləri evinə saxlayar. Evə bərəkətin, xeyrin hasıl olması üçün. Həmçinin, dəyərli qardaşlarım, sünnə əməllərindən 50-ci xoruz banladıqda
və yaxud da eşeğin anqırtısını eşitdikdə, itin ulaşmasını eşitdikdə zikr olunan zikirləri söyləmək. Və necə ki, gəlib ki, Cabir ibn Abdullah Azərbaycan deyir ki, gecə sakitliyi bir çöklükdə qapları deyir, bağlayın və deyir, çola çıxmayın. Allahın yaratdığı məxluqlar vardır ki, Allah-u Teala'nın izni ilə onlar o vaxtı çölə çıxırlar. Onun yolda Allah Rasulü buyurur ki, evin qapısını bağladınız, bismillah deyin. Yeməklərin ağzını örtdüyünüz zaman bismillah deyin, örtün. Yəni, istənilən bir şey etdikdə bismillah deyərək deməli, bu əməlləri edirsən. Bismillah ilə qabın ağzını bağlayırsan ki, o qaba və yaxud da o yeməyə zərər gəlməsin. Və Allah Rasulü buyurur ki, kimdir gecə ikən itlərin hürüməsini, ulaşmasını eşitdiyi zaman və yaxud da uzun qulağın anqırtısını eşitdiyi zaman ondandır Allaha sığınsın. Əuzu billahi minə şeytan racimisin. Çünki onlar sizindir görmədiklərinizi görürlər. Onlar sizin görmədiklərinizi görürlər. Ona görə də gecə oyandığıda görürsən ki, çöldə itlərin ulaşmasını eşidirsən və sünnədir ki, Allah Rasulunun sünnətini tətbiq edəsən. Və həmçində xoruz məsələsində gəldiyi deyək ki, xoruzun banlamasını işitsəniz, Allahdan onun lütfünü diləyin. Çünki o xoruz mələkləridir görür. Və başqa bir hədisdə gəlir ki, söyməyin xoruzu. Çünki o deyir, namaza bir oyadır, deyir. Söyməyin, namaza nə edir? Oyadır Peyğəmbər sallallahu əleyhi və səlləm. Onun görə də xoruzun, yəni, banlamasını işitdiyiniz zaman, Allahdan deyir, onun lütfünü diləyindir. Həmçinin növbəti 51-ci dəyərli qardaşların sünnə əməllərdən deməli, cümə günü duaların qəbul olunan məqamını, vaxtını axtarmaq və izləməkdir. Bilirsiniz ki, hədislərdə zikr olunub ki, cümə günü elə bir gözəl saat, elə bir gözəl vaxt vardır ki, o gözəl vaxtda kim dua etsə, Allah Teala onun duasını qəbul edəcək. Və Cabir ibn Abdullah deyir ki, Allah Rasulü buyurdu ki, cümə günü 12 saatdir. Yəni, o gündə elə bir vaxt vardır ki, onda deyir, Allahdan bir şey istəyib də Allah Teala'nın vermədiyi heç bir ki, müsəlmandır, olmazdır. O vaxt son saatlardır, yəni əsrdən sonra deyir, axtarır. Şeyx Albani rahmanullah hədisləri cəm etdikdə sonra deyir ki, ən səhih olan və sahabələrin də üzərində durduqları görüş əsr namazından sonra, məğrib namazına az qalmış olan bir vaxtdır ki, cümə günü o vaxt duaların qəbul olunan vaxtıdır. Və həmçinin ötən dərsdə qeyd etdi ki, həftənin üçüncü günü zöhr ilə əsr arası olan vaxt var ki, hansı ki, o vaxtı da duaların qəbul olunan vaxtıdır ki, sahabələr izləyərlər o vaxtı ki, üçüncü günü zöhr ilə əsr arası dua etsinlər. Və sahabə deyir ki, Cabir ibn Abdullah, mən deyir, nə vaxtıdır o vaxt dua etdimsə, duanın qəbul olunduğunu gördüm, deyir. Subhanım. Onun gibi müsəlman həris olmalıdır belə vaxtları axtarmaqda. Həmçinin, dəyərli qardaşlarım, növbəti, deməli, 52-ci sünnə əməllərdən, unudulmuş sünnətlərdən əllə görüşməkdir. Lakin sahabələr əllə görüşməkdən əlavə əllərinin içinə ətir sürtlərdilər. Və siz niyə görüşürdünüz? Qardaşı ilə əllə görüşəndən sonra onun əlindən nə etsin? Gözəl iyi gəlsin. Ona görə də Sabit ibn Bunan radiyallahu deyir ki, Ənəs ibn Məlik səhər-səhər əlinə gözəl ətir sürdərdir ki, qardaşları ilə əl veribdir görüşsün. Həmçin gəlib ki, hədislərdə Allah Rasulü buyurur ki, hər bir mömin digər bir möminlə qarşılaşaraq salam verib, əllə görüşdükdə ikisinin də günahları ağacın yarpaqlara töküldüyü kimi tökülərdir. Subhanım, hədisə bax. Yəni, görüşüb, birimizi görəndə salam aleykum deyirik. Amma ərinmək lazım deyil. Ərlə görüşməyin, o savabı nədir? Həm günahların tökülməsinə, həm də Peyğəmbər s.ə.v-in sünnəsidir. İki müsəlmandir qarşılaşdığı zaman bir-biri ilə ərlə görüşərlərsə, ayrılmadan öncə bağışlanmış olarlardır. Ayrılmadan öncə bağışlanmış olarlardır. Həmçin, dəyərli qardaşlarım,
53-cü sünnə əməllərdən gecə ikən yuxudan oyandıqda Allah Rasulun öyrətdiyi bir dua var, o zikri söyləməkdir. Və necə ki, hədisdə gəlib ki, dəyərli qardaşlarım, Ubadə ibn Samit radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bizlərə öyrətdi ki, kim gecə ikən yuxudan oyanarsa, bu zikri söyləsin. Və Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, kimdir bu zikri söyləyərsə, bağışlanar. Dua etsə, duası qəbul olunar, dəstəmaz alıb, iki ülkədə namaz qılarsa, namazı da qəbul olunacaq. Və Sabit ibn Ubadə ibn Samit radiyallahu anh deyir ki, ya Rasulullah, o hansı duadır? Deyir ki, la ilahe illallah, vahdahu, la şerike, la, lahul mulk və lahul hamd və hu alə kulli şeyin qadir. Subhanallah, velhamdülillah, la illallah, vallahu akbar, və la havlə və la quvvətə illə billahil aliyyil azim, Rabbixfir. Çox rahat, öyrənmək üçün çox asan bir dua. Gecə nə qədər olur ki, görsən, yuxudan ayılırsan, ya su içməyə gəyirsən, ya az yiyirsən, gəyirsən, yemək yeməyə və s. Durdun, bu zikri söyləyirsən. Dua edirsən, duan qəbul olunur, dəstəməz abi ki, rükət namaz qılsan, namazın da qəbul olunur. Subhanallah. Həmçinin 54-cü deməli, dəyərli qardaşların sünnə əməllərdən evə daxil olduqda salam ilə daxil olmaq. Bax, bu günləri biz evladlarımızı öyrətməliyik. Həm özümüz, həm də evladlarımız. Evə girdiyimiz zaman, əssəlamu aleykum. Evə girdiyimiz zaman, salamu aleykum və rahmatullah. Baxın, görün hədislərdə nə buyurur, Peyğəmbər sallallahu əleyhi və səlləm. Evə daxil olduqda ev əhlini deyir, salamlayın. Çıxdığımız zaman da ev əhlini salamlayaraq onlar da vidalaşır. Başqa bir rəvayətdə gəlib ki, üç nəfər vardır ki, onlar da Allahın himayəsindədirlər. Yaşayarsa, yaşasa ehtiyacı ödənlər, ölsə cənnətə girərdir. Kimdir öz ev əhlinə salam ilə daxil olarsa onların yanına? Ev əhlinin yanına salam ilə daxil olarsa. Və gəlib ki, Rasulullah sallallahu əleyhi və səlləm buyurur ki, ey oğlum, ev əhlinin yanına daxil olduqda onları salamla, onlara və əhli beytinə bərəkət hasıl olsundur. Onlara və həmçinin əhli beytinə bərəkət hasıl olsun. Subhanallah. Bunun görə evdə evlatlarımızı öyrətməliyik. Evə girdiyiniz zaman balam, salam aleykum deyirəm. Evdən çıxdığınız zaman salam aleykum. Kiməsə qəribə gəlsə də, yəni onun bizə adəti yoxdur. Salamla girmək və salamla çıxmaq, Allah Rasulunun sünnətidir ki, bu günləri çox müsəlmanlar tətbiq etmir. Görürsən, evə elə qapını sındıra-sındıra girir, sındıra-sındıra da çıxır. Həmçinin, deməli, 55-ci dəyərli qardaşların evdən çıxarkən biz duanı bilirik. Evdən çıxdığımız zaman etdiyimiz duanı bilirik. Lakin evdən çıxanda o etdiyimiz dua ilə bərabər bir sünnə əməl var ki, hansı ki, çox müsəlmanlar onu bilmir. Yəni, düzü mən də heç bilmirdim, amma bunu oxuyandan sonra bildim. Ümmü Səlimə radiyallahu anh deyir ki, hər dəfə Allah Rasulü evindən çıxdığı zaman o dua var, hansı ki, Allahumma inna uzubikə ən ədillə, əv udal, əv əzillə, uzal. O duanı Peyğəmbər sallallahu əleyhi və səlləm deməmişdən qabaq səmaya baxardı. Ümmü Səlimə deyir ki, Allah Rasulü səmaya baxar və başlayardı bu duanı deməyə. Bu, Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnətidir, lakin bu günləri çox müsəlmanlar onu bilmir. Yəni, əksəriyyətimiz bu sünnə əməli nə etmişik? Unutmuşuq. Və dua da belədir ki, Allahın doğru yolda yoldan azmaqdan və həmçində azdırmaqdan, çaşmaqdan və həmçində çaşdırmaqdan, zülm etməkdən və zülmə məruz qalmaqdan, cahilli etməkdən və cahilli olunmaqdan sənə sığınır. Duaya baxın. Subhanallah. Evdən çıxdığın zaman səmaya baxaraq bu duanı edirsən və gedirsən. Bu da Peyğəmbər sallallahu əleyhi və səlləm unudulmuş sünnə əməllərindəndir. Həmçinin, dəyərli qardaşlarım, 56-cı namazda namaz vaxtı, yəni namaz qılarkən əgər kimsə səni salamlayırsa, o salamı namazda ikən qaytarmaq olar. Və bu da Peyğəmbər sallallahu əleyhi və səlləm unudulmuş sünnə əməllərindən. Və sahabələr rəvayət edirlər ki, Allah Rasulü namazda ikən
kimsə namazı gecikirsə, gəlib sizə deyir ki, məsələn, məscidə girdin, hanım deyən namazı, əssəlamu aleykum deyirsən. Və gəlirsən, səfə qoşulursan. Yaxşı, orada olanlar necə namazı qayıt, salamı qaytarırlar? Səhabələr deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm gördü ki, namaz qılanda kimsə salam verərsə, əlinin içini, yəni ki, üstünə yuxarı qaldırardı, bu cürlə. Və yaxud da yəni, bu şəkildə qaldırardı, və yaxud da barmağı ilə Peyğəmbər sallallahu əleyhi və səlləm qaldırırdı, salırdı, yəni salamı qaytarmaqdır, yəni dillə yox. Əli işarəsi bu cürlə etməklə və yaxud da barmağını qaldırmaqla. İnşallah siz kim görməyibsə, sonra videonu izləyib, yəni baxa bilər. Bu Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnətidir. Hansı ki, namazda ikən ona salam verildiyi zaman bu cürlə də qaytarardı. Bu cürlə də qaytarardı. Həmçinin, dəyərli qardaşlarım, 57-ci sünnə əməllərdən evə daxil olmaq istədikdə izin istəmək. Evə və yaxud da kimisə evinə qonaq gedirsənsə. Və sünnədə izin istəmək 3 dəfədir. Yəni, izin istəmək 3 dəfədir. Və əgər izin verilirsə, daxil olursan. Əgər izin verilməzsə, çönüb çıxıb gedirsən. Necə ki, sahabələrdən Əbu Said Əl-Xudri deyir ki, Ənsarlı birinin məclisində idi, Əbu Musa Əl-Əşari bir qorxmuş halda bizim yanımıza gəldi. Və ondan soruşdu ki, nə olur sənə? Dedi ki, Ömər məni yanına çağırmışdı. Mən də onun qapısının yanına gəlib 3 dəfə izin istədim ki, lakin mənə izin vermədi. Mən də deyir, geri dönüb çıxdım gəldimdir. Və Ömər də, sahabələr deyir ki, biz oturmuşduq, Əbu Musa gəldi, bunu bizə dedi və Ömər də onun ardınca gəlir. Və deyir ki, mən sənin etdiyin əməlin sünnədə olduğunu bilmirəm. Peyğəmbər sallallahu əleyhi və səlləm bu cür nə eşitməmişəm. Və orada sahabələrdən soruşur ki, kimdir onu təsdiqləyə bilər? Yəni, bunun dediyi doğrudan da mı belədir? Yəni, 3 dəfə döyürsən və izin istəyirsən. İzin verilirsə, girirsən. Verilmirsə, çönüb çıxıb gedirsən. Və sahabələr deyir ki, Ubey ibn Kəb doğru olur, deyir ki, vallahi, mən deyir, bunun Peyğəmbər sallallahu əleyhi və səlləmin bu cür xəbər verdiyini deyir, eşitdimdir. Və ondan sonra Ömər rəziyallahu anh ondan qəbul edir. Ona görə də izinsiz daxil olmaq olmaz. Və necə gəlib ki, hədislərdə ki, hər bir salam, hər kim salam vermədən içəri girə bilərmi, deyə soruşdular. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, açarı gətirməyincə içəri girdi yoxdur. Və soruşurlar ki, o açar nədir ki, onu gətirməlidir ki, içəri daxil olsun, deyir ki, salam. Yəni, salamı vermədən içəri daxil olmaq olmaz. Və həmçinin də dəyərli qardaşlar, salam vermədən kim ki söhbətə başlayırsa ona cavab verməsən, o özü də sünnədir. O hədisdə deyilir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, əssəlam qablə kələm. Yəni, salam danışmaqdan nədir? Qabaqdır. Onu görürsən kimsə ədəbsizliyi deyir. Yəni, görür, subhanallah. O, məktəbdə bizə keçirlər. Məsələn, bax, məktəbdə uşaqlar öyrədirlər salam ədəblərdən. Hansısa ki, ona Peyğəmbər sallallahu əleyhi və səlləm 1400 il bundan qabaq öyrədib bizi ki, danışmaqdan qabaq birinci salam verməlisən ki, Allah Taala izninə bərəkət hasıl olsun, izin almalısan içəri girmək üçün və soruşur o izin nədir? Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, salamdır. Bu açar, hansı ki, qapını açmaq üçün, necə gətirirsən, qapını açmaq. Salam da içəri daxil olmaq üçün izindir. Həmçinin danışmaqdan qabaq da mütləqdir ki, nə edəsən, salam verəsən. Həmçinin, dəyərli qardaşlarım, deməli, sünnə əməllərdən, deməli, 58-ci ən gözəl salam. Yəni, ən gözəl salam forması necə olur? Əssəlamu aleykum. Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuhu. Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuhu məqfirətuhu. Və Şeyx Albani rəhməhullah deyir ki, 40 savab var buna. Necə ki, hədislərdə gəlib ki, məclisdə idilər, sahabələr biri girdi ki, əssəlamu aleykum. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, 10. İkinci girdi ki, əssəlamu aleykum və rəhmətullah. Deyir 20. Və rəhmətullahi və bərəkətuhu. Deyir 30. Və məğfirətuhu, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, 40 savab var. Yəni, salamın ən gözəl və ən kamil formasıdır ki, müsəlman özünə salam verdikdə ən gözəl bir şəkildə salamı vermiş olur. Həmçə 59-cu dəyərli qardaşların Allah Rasulunun sünnə əməllərindən
Baxın, Peyğəmbər sallallahu əleyhi və səlləm, görün salamla bağlı nə qədər sünnətləri var. Toplum olarsa, piyada biri gedirsə, biri minikdə gedirsə, biri oturubsa, cəmaat oturubsa, biri gəlirsə, salam necə verilməlidir, hamı ilə əllə görüşməlidir, yoxsa yox. Allah Rasulü buyurur ki, deməli, kiçik böyüyə salam verir. Bu, Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnətidir. Kiçik olan yaşda, yaşda böyük olan salam verir. Yaşda böyük olan gəlib birinci salam verməlidir. Kiçik, böyüyə verməlidir. İkinci, atlı piyadaya verir salamı. Kimsə minikdədirsə, piyadaya verməlidir salamı. Piyada ona yox. Bizdə əksinədir, maşında oturub, açırıb belə bir damızı pəncərəni, qışqır oradan gəl bıraq. Əksinə sən maşından düşməlisən, salam verməlisən. Piyada deyəni ona görə. Bu sünnədir Peyğəmbər sallallahu əleyhi və səlləm. Həmçinin buyurur ki, piyada, yəni piyada, oturana verir salamı. Kimsə oturursa piyada, keçirsə piyada verməlidir salamı. Sonra buyurur ki, az olan, çox olana salam verir. Allahu Ekber. Baxın sünnətə. Deməli, kiçik böyüyə, atlı piyadaya, piyada oturana, az olan, çox olanlara salam verir. Və başqa bir hədisdə gəlir ki, bir topluluq cəmaatın içindən birinin onların yerinə salam verməsi kifayət edər. 10 nəfər oturub, bir nəfər gəlirsə, o bir nəfər cəmaatı salam verir. O cəmaatın hamısının salamı qaytarmağa ehtiyacı yoxdur. Onların içindən biri salam aleykum, aleykuma salam desə, kifayət. O salamı hamının yerinə vermiş və həmçində hamısının yerinə verimi qaytarmış olur o salam. 6-cı, Allah Rasulun sünnə əməllərindən boş evə daxil olduqda salam vermək. Boş evə daxil olduqda salam vermək. Və Allah Rasulü buyurur ki, İbn Ömərdən, hər kəs içində sakinə olmayan bir evə daxil olduq, qoy desin, Əs-səlamu aleynə və alə ibədilləhi salihin. Bizə və həmçinin əməli salih qullarına Allahın salamı olsun. Mücahid rəhmə Allah deyir ki, içi boş, sakin olmayan evə daxil olduqda deyin. Bismillah və elhamdülillah, əs-səlamu aleynə və alə ibədilləhi salihin. Allahın adı ilə Allah həmd olsun, həm bizə və həmçinin əməli salih qullara Allahın salamı olsun. Bu hədislər də Buxari Ədəb-ül-Mufrat kitabında qeyd edilir və Şeyx Albani'nin hədislərə səhidir. Yəni, boş evə daxil olduqda belə salam verməyə. Həmçinin, dəyərli qardaşlarım, Allah Rasulunun sünnə əməllərindən 61-ci əsnədikdə ağzı tutmaqdır. Yəni, çox görürük ki, məsələn, bunlar hamısı ədəbdəndir. Hətta dini şəriəti qırar, kənara qoysaq, dünyalı tərəfdən də ədəblərdəndir. Ki, insan əsnədikdə ağzını ayırmasın bənəsin. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Allah Taala sevir əsnəməyi. Askırmağı. Daha doğru askırmağı. Bəli. Allah Taala sevir askırmağı. Onu deyir ki, askıranda Allah həmd edir. Amma sevmir nəyi? Əsnəməyi. Ona görə buyurur ki, əsnədikdə çalışın, ağzı tutun. Hətta namazda olsanız da belə, namazda. Allah Rasulü buyurur ki, əsnədikdə namazda belə ağzı tut. Ağzı tut. Nə üçün? Şeytan deyir, girməsin. Şeytan Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, girməsin. Ona görə kim ki, deməli, askırırsa, ona əlhəmdülillah deyir və ona yarhamuka Allah deyirsə, lakin kim ki, askırsa, əlhəmdülillah deməsə, ona isə deyilmir. Əlhəmdülillah deməyənə, yarhamuka Allah deməyə deyilməz. Əsnəmək isə şeytandandır. Buna görə də Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, əsnədikdə gücü çatdığı qədər onu dəf etməyə çalışsın. Çünki əsnədiyi zaman şeytandır, ona gülərdir. Başqa bir rəvayətdə gəlir. Ona görə çalışın ki, əsnədikdə hətta namazda belə icazə verilən hərəkətlərdəndir namazda. Namazda elə hərəkətlər var ki, onlar qadağan da etmək. Lakin Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsidir ki, namazda belə o hərəkəti etmək olar. İcazəlidir. Həmçinin 62-ci sünnə əməlləri evə daxil olduqda iki rükət namaz qılmaq. Allah Rasulunun sünnəsindəndir. Və Əbu Hüreyrə radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, evdən çıxdığın zaman iki rükət namaz qıl. Səni pis çıxışdan qorusundur. Evə daxil olduqda iki rükət namaz qıl, səni daxil olduğunun
şərrinə nə etsin? Qorusun bir Allah Allah. Həm çıxdıqda, həm evə daxil olduqda iki rükət sünnə namazı var. Allah Rasulunun əmr etdiyi və müsəlmanların unutduğu sünnə. Evə daxil olduqda və çıxdıqda. Həmçinin dəyərli qardaşlarım, deməli, 63-cü 63-cü 65 dənə olacaq inşallah. 63-cü Quran oxunduğu zaman, yəni oxuduğumuz zaman istər namazda, istər belə. Əuzu billahi minəşşeytanirracim, yəni deyərək şeytandan Allaha sığınmaq. Və necə ki Allah Taala buyurur ki, Ərəf surəsində ki, əgər sənə şeytandan bir vəsvəsə gəlsə Allaha sığın. Başqa bir rivayətdə gəlir, hədisdə gəlir, ayətə gəlir ki, Allah Taala buyurur ki, Quran oxuduğun zaman lənətlənmiş şeytandan Allaha sığın. Və Şeyx Alban rəhməhullah Əuzu billahin bir neçə formasını gətirir. Və biz birini bilirik. Əuzu billahi minəşşeytanirracim. Və gəlir ki, Əuzu billahi minəşşeytanirracim bu birinci forması. Əuzu billahi minəşşeytanirracim min nəfhihi, nəfsihi və həmzihi. Peyğəmbər sallallahu əleyhi və səlləm. Həmçin gəlir ki, Əuzu billahi səmiyyul alim minəşşeytanirracim min nəfhihi, nəfsihi və həmzihi. Və Peyğəmbər sallallahu əleyhi və səlləmdən soruşurlar ki, o həmzihi və nəfsihi, və nəfxihi nə demək? Deyir ki, həmzihi məcnunluqdur, yəni dəlilik. İnsan hansı ki, Adəm övladlarıdır, ona tutulur, deyir. Deməli, nəfsihi məzəmmət olunan deyir, şeirdir. Nəfxihi isə təkəbbürlükdir, deyir Qanma Salasələm. Deməli, Əuzu billahi minəşşeytanirracim birinci forması, Əuzu billahi səmiyyul alim minəşşeytanirracim min nəfxihi, nəfsihi və həmzihi. Bu da digər formalardır ki, bunları söyləmək lazımdır. Həmçinin 64-cü dəyərli qardaşların Peyğəmbər sallallahu əleyhi və səlləmə unudulmuş sünnə əməllərindən kim ki həc və ümrə ziyarətindədirsə və gedəcəksə Allah Taala bütün müsəlmanlara nəsib etsin və həmçinin gedənlərə də, gedməyənlərə də. Deməli, ümrə ziyarəti vaxtı Quba məscidinə getmək. İstənilən bir səfərdə deməli, Quba məscidinə girmək. Quba məscidi Mədinə məscidindən, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm məscidindən çox yaxındır. Yəni məsafə çox uzaq deyil. 10 dəqiqəlik, 5 dəqiqəlik yoldur. Və gedib ora 2 rükət namaz qılmaq. Və necə ki hədisdə gəlib ki, Səhil ibn Hunayf deyir ki, Allah Rasulü buyurdu ki, kimdir evindən çıxıb Quba məscidinə gələr və orada 2 rükət namaz qılarsa, ümrə etmiş kimi savab yazılır ona deyir. Ona ümrə edən bir kimsənin savabı yazılar. Bu da Peyğəmbər sallallahu əleyhi və səlləm unudulmuş sünnə əməllərini və həmçində Quba məscidinin giriş qapısında da bu hədis yazılıb. Quba məscidinin giriş qapısında bu hədis qeyd olunub. Və Peyğəmbər sallallahu əleyhi və səlləmin zamanında tikilən ilk məsciddir Quba məscidi. Və Allah Rasulunun dəvəsinin çökdüyü yerdir. Dəvəsinin çökdüyü yer ağ dəvəsi olur. 65-ci deməli, dəyərli qardaşlarım, sonuncu Barakallahu fih zikrini çoxaltmaq dilimizdə. Barakallahu fih, Allah Rasulü kimsə ona hər hansısa bir yaxşılıq edəndə, kimsə ona nə isə bəxş edəndə və yaxud da hər hansı bir müsəlmanın malı üçün dua edərək Peyğəmbər sallallahu əleyhi və səlləm bu zikri söyləyər. Və necə ki, Ayşə rəziyallahu anha gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm qoyun hədiyyə edildi və o Ayşə rəziyallahu anha deyir ki, ey Ayşə, bunu böl. Və Ayşə rəziyallahu anha həmin o qoyunu bölür və paylayırlar. Və sonra xadiməsindən soruşur ki, bəs payladığın adamlar nə dedilər? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, onlar dedilər ki, bərakallahu fikum. Allah sizə bərəkət versin. Və deyir ki, siz də cavabında ona deyin ki, və fikum bərakallahu. Allah sənə də sizə də bərəkət versin. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, bu kəlmə ilə onların dediyinin mislində onlara da qaytarmış olursan. Yəni, sənə nə deyibsə, hansı bərəkəti, nə miqdarda arzulayıbsa, Allah subhanahu taala sən onu qaytarmaq, Allah və fikum bərəkallah, o bərəkəti, yəni ki, onun üçün də Allahdan istəmiş olursan. Ona görə də çox sağ ol, təşəkkürlər, minnətdaram. Düz deyib, onlar demək lazımdır, demirəm deməyə. Amma Bərakallahu fikum, və yaxud da Bərakallahu fik, bu ən gözəldir, ən yüksək olan. Onun bir də çalışın, ətrafda olan insanları da örgəşdir. Məsəl üçün,
bizdə çox kəlmələr var ki, o kəlmələr şəriətimizdə yoxdur. Onlar hamısı farslardan keçir bizə. Məsələn, namaz ərəb sözü deyil. Və yaxud da biz deyirik, peyğəmbərdir. Peyğəmbər ərəb sözü deyil. Quran-ı kərimdə Allah Tala Rəsul buyurur və həmçində siyan da bilir ki, namaz və həmçində digər sözlər. Onun deyil, çalışın ki, insanları, yəni ən azı öz ətrafımızda olanları yəni örgəşdirmək ki, o bu kəlmələri desinlər. Yəni bilsinlər, yəni əsr şəriətdə olan kəlmələr hansıdır. Yəni namazların adlarında, nə bilim, şam namazı, xiftə namazı və s. belə şeylər yoxdur dinimizdə. Yəni, Peyğəmbər s.ə.v əmr etdi, məğribdir, işadır, zöhürdür, əsrdir, ikindi, nə bilim, zöhrə nə deyirlər olar? Yatsı və s. də. Yəni, bu adlar gəlmiyib şəriətdə. Şəriətdə nə gəlibsə onları söyləmək lazım. Və həmçinində çox sağ ol, Allah razı olsun və yaxud da minnətdaram yerinə, yəni, bərak Allah fikr demək ən gözəlidir. 65 dənə oldu. İnşallah ki, yəni ki, növbəti dərslə yüzə çatdıracaq. Əgər kimsə hansı sünnətlər bilir ki, Peyğəmbər s.ə.v onu eləyib və insanlar onu unudursa desin, inşallah ki, onu da qeyd edəyək növbəti dərslərimizdə. Allah sizə razı olsun, Allah s.ə.v dua edirəm ki, bu dərslərimizdə xeyir bərəkət versin və bizləri fitnədən və əhlindən qorusun və bizləri yalnız müsəlman olduğumuz halda bu dünyadan köçsün. Subhanəkə Allahumma və bihəmdik. Əşhədu ən lə iləhə illə əntə əstəğfirukə və ətubu ilə.